qardaş, birinci günü mən bilmirəm nə qayrım. Dərdimi kimə deyim? Mən xahiş edirəm artıq dərəcədə. Bax, bu Elvin İbrahimov gəlib polisdə, qardaş, etiraf edir. Bax, bu qərardır. Bax. Kanalımıza Ucar rayon sakini Kamil Qasımov müraciət edərək bildirir ki, o tanışı Elvin İbrahimov tərəfindən aldadılıb. Deyir ki, yaxın münasibətdə olduğu üçün Elvin ondan avtomobilini sürmək üçün alıb və daha sonra onun avtomobilini başqa şəxsin adına borc qarşılığında keçir. O əlavə edir ki, indiyənədək avtomobilinin sənədlərini ala bilmir. Aidiyyatı qurumlara bununla bağlı müraciət etsə də heç bir nəticəsi olmayıb. Şikayetçi kanalımız vasitəsilə Daxili İşlər Nazirinə müraciət edərək, məsələnin araşdırılmasını və ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Mənim bugünkü günü problemim Elvin İbrahimov Eldar oğlundandır. Qardaş, belə problemim var oğlan. Oğlan mənə çox problem yaşadır. Bu günlərim. Bu oğlana mən maşınımı vermişəm. Münasibətim yaxşı olduğundan. Əvvəllər lap gözəl münasibətimiz vardı Elvinlə. Məndən xahiş elədi ki, qaqa, maşını müvəqqəti olaraq ver mənə idarə eləyin. Uşaqlarım Bakıdadır. Yəni özün şəxsi maşını olmadığından mən də öz maşınımı verdim buna. Mercedes markalı avtomobilimi verdim Elvinə. Sadəcə inandım. Verdim buna. Bir 2 ay, 3 ay idarə elədi. Heç bundan xəbərim də olmadı. Sonradan məlum oldu ki, bu adam İsmail'dan maşını istədim ki. Elvin, qabaq, qardaş, maşına ehtiyacım var. Gətir bir həftəlik maşınıma mən idarə edeyim. Sonra, yəni ehtiyacda bir dənə maşınımız var da. Bu gətirmədi maşını mənə. Sonra, qardaş, mən maraqlandım. Gördüm ki, maşın nömrəsini verdim, polisdən də maraqlandım. Qaylara verdim, maraqlandım. Gördüm ki, mənim maşınımı aparıb qoyub Bakı vətəndaşı. Rüstəm Ağa Aytən, İlqar qızın adına keçirdiyib, ondan faizə pul götürüb. 7500 manat pul götürüb. Bu 7500 manat da mən çox əziyyət çəkəndən sonra ora müraciət elə, bura müraciət elə. Bu Elvin məndən heç qətiyyən gəlmədi görəcək. Telefonlarıma da cavab vermədi. Mənə dedi, qaqa, yaxşı olacaq, qaqa, səbirli ol, acaq problemim var. Orada da biraz problemim var. Tapıb tapışdırıb verəcəm, narahat olma. Siz də mənə dedi ki, 750 manat borcum var. Mən də ona dedim ki, bir münasibətimiz yaxşı olduğuna görə də mən bu oğlana etibar elədim. Bu mənim etibarımdan istifadə edib aparıb mənim maşını qoyub Bakıda faizə pul götürüb. Bugünkü günü bu adamın vurduğu ziyanlar mən və məndən başqa 2-3 nəfər də var. Burada bax hal-hazırda qərarda qeyd olunub ki, qardaş alıb onlardan da pul nə edib və onun özünün bizim Ucar rayon prokurorluğunda işi var. Ona, bu adam bugünkü günü çox rahat gəzir. Bu adam bugünkü günü ondan soruşan yoxdur ki, qardaş, sən bu qədər işləri atmışsan, bu qədər cəmaatı allatmışsan, bu qədər cəmaatı kələk gəlmişsən, ona orada, bunu burada. Bu adam yenə də rahat işləyir, haradasa işləyir, haradasa gəzir. Mən bugünkü günü bu adamı tapa bilmirəm. Mən polis orqanından deyirəm ki, qardaş, bir çağırın adamı gəlsin, onunla bir oturaq, bir danışaq da, bir danışdırın görək, qardaş, bu nə məsələdir? Bu işin bir sonu olmalıdır da. Bax, bu Elvin İbrahimov. Gəlib polisdə, qardaş, etiraf eləyib, bax, bu qərardır, bax, bu fakt qərarda etiraf eləyib ki, bəli, mən Kamildən maşını almışam müvəqqəti idarə eləməyə, sonra pula ehtiyacım olduğuna görə gedib faizə qoyub Bakıda pul götürmüşəm. Mən də o faiz verənlərlə maraqlanmışam, zəng eləmişəm, danışmışam o qardaşla, demişəm, qardaş, siz maşını keçirdib Sinaduza, tek pasportdan keçirdib Sinaduza, qardaş, sizdən pul götürüb, nə qədər pul götürüb, deyir 7500 manat. Deyirəm, qardaş, maşın niyə sizdə deyil? Hanı bən maşın? Sən maşın almışsan, maşın səndə deyil. Maşın bugünkü günü yiyəsi mənəm, maşını gətirib gecə mənə üçdə gətirib qoyub qapıma. Və mənə deyir ki, bir həftədən sonra da sənədləri o verəcəm sənə. Qardaş, xahiş eləm, mən bugünkü günü işimə çox belə münasibət çox zəifdir, baxmırlar mənim işimə. Mən müraciət eləmişəm, mən üzümü buradan tutub Daxili İşlər Nazirinə, Cənab Vilayət Eyvazova. Xahiş edirəm, Cənab Vilayət Eyvazov, siz yəqin ki tapşırıq verərsiniz, mən bu işimə baxalar. Valla mən heç kimim yoxdur, mən də car vətəndaşı olaraq, bir Azərbaycan vətəndaşı olaraq mən bugünkü günü süründürməçiliyə məruz qalmışam. Nəyə görə?